Salam dostlar, bu kısa videoda sizlere grid ve sinepler hakkında məlumat vereceğim. Grid dedikdə bizim ekranımızda olan bu tor şeklinde olan riyaziyyat damaları nəzərdə tutulur. Ve gridleri açıp bağlamak için bu hissedən istifadə edirik. Bir çox çizgilerimde mən gridleri bağlı saxlayıram. Sinep isə bu hissedə yerleşir ve sinepimiz aktiv olduqda biz line aletini seçib üzerine gelse gördüğünüz kimi mənim oxum, mouse'um her hansı nöqtədə dayanır. Tutaq ki, bu nöqtədə dayanıb mən uzunluq çəkəndə gördüğünüz kimi mənim bir riyaziyyat damımın ölçüsü 3'e beraber olur. Bu deməkdir ki, mənim gridimin ölçüsü 3, sinəpimin ölçüsü isə 1'e beraberdir. Çünki gördüğünüz kimi 1-1 addımlayır. Bu şəkildə biz, məsələn, cizgilərimizi çəkərkən ölçüləndirmədən istifadə etmədən grid və sinəplərdən istifadə edə bilərik. Tutaq ki, mən bura qədər gəldim, uzunluğu 10'a beraber olan line çəkirəm. Bu şəkildə uzunluğu 10'un 10 olan kvadrat çəkə bilərəm sinəplərin və gridlərin köməliyi ilə. Onların ölçüsünü dəyişmək üçün isə burada oxun üzərinə tıklayıb sinap settings'e daxil oluruq. Burada mən sinaplar arasındakı məsafəni 1 deyil, 2 eləyə bilərəm. Və birini dəyişdi, avtomatik olaraq ikinci də dəyişir. İkinci isə burada sinaplarımın, gridlərimin ölçüsünü dəyişə bilərəm. Tutaq ki, gridimi də 4'ə bərabər eləyirəm. İkini də dəyişirəm. Bu şəkildə ikini də dəyişəndən sonra artıq mənim bir gridim 2 sinapə bərabər olmuş olacaq. Və OK düyməsini tıklayıram. Bu şəkildə indi line-ı seçib mən bura gəlsəm, gördüyünüz kimi bir sinəpim 2-yə, bir gridim isə 4-ə bərabər olmuş oldu. Bu şəkildə sinəp və gridin işləmə mexanizmi bu şəkildədir. Daha sonra burada bir ədəddə polar sinəp var. Polar sinəp isə yalnız düz xətləri çəkəndə, yəni bunu tətbiq etmək olur. Gördüyünüz kimi bucaq altında çəkəndə heç bir yerə line-ım toxunmur. Amma bu şəkildə uzatdıqda yalnız düz istiqamətdə bizə bunu vermiş olur. Əgər grid sinəp seçsəm, bu zaman isə bucaq altında çəkəndə belə gördüyünüz kimi hansısa nöqtədə və yaxud da hansı nöqtə deyərkən sinəp nöqtələrində mənim oxum toxunaraq dayanır. Bu şəkildə qısa videoda sizlərə grid və sinəplər haqqında məlumat verdim. Növbəti dərslərdə bu şəkildə qısa videolar vasitəsilə sizlərə alətləri başa salmağa, izah eləməyə çalışacağam.